Milli Məclisin deputatları, Meksika ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Jalə Əliyeva və Elşad Mirbəşiroğlu Meksikada işgüzar səfərdədir. Meksika-Azərbaycan parlamentlərarası dostluq qrupunun sədri Alberto Villa Viegasın dəvəti ilə həyata keçirilən səfərin ilk günündə Milli Məclisin nümayəndə heyəti Mexiko şəhərində yerləşən Xocalı Soyqırım abidəsini ziyarət ediblər. Meksika Kongresinin inzibati binası və qanunvericilik muzeyi ilə tanış olublar. Kongresin vitse-prezidenti öz növbəsində nümayəndə heyətini səmimi şəkildə salamlayaraq, onları Meksikada səfərdə görməkdən məmnunluğunu bildirib. Daha sonra Kongresin Deputatlar Palatasının sədri Marcela Castillo və Meksika-Azərbaycan parlamentlərarası dostluq qrupunun üzvləri ilə iki tərəfli görüşlər baş tutub. Castillo bir neçə il bundan əvvəl Azərbaycana səfərini xoş təəssüratlarla xatırlayıb. Azərbaycanda şahid olduğu inkişafın və qonaqpərvərliyin onda dərin izlər buraxdığını bildirib. Meksika-Azərbaycan parlamentlərarası dostluq qrupunun üzvləri ilə keçirilmiş görüşdə qrupun sədri Alberto Villegas çıxış edərək Meksikanın dost ölkə və mühüm tərəfdaş kimi qəbul etdiyi Azərbaycanla müxtəlif sahələrdə əməkdaşlıq əlaqələrini daha da inkişaf etdirməkdə maraqlı olduğunu diqqətə çatdırıb. O, bu il Meksika Deputatlar Palatasında Ulu Öndər Heydər Əliyevin 100 illiyi ilə əlaqədar təşkil olunmuş tədbir, eləcə də Azərbaycana mədəniyyət paytaxtı. Azadlığın rəmzi Şuşa şəhərinə səfərlərini böyük məmnunluqla yada salıb. 30 il ərzində etnik təmizləməyə məruz qalmış azərbaycanlıların öz doğma torpaqlarına ləyaqətlə və təhlükəsiz qayıdışının təmini məqsədi ilə həyata keçirilən işlərlə yerində tanış olduqlarını qeyd edib. Azərbaycan Meksika parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Jalə Əliyeva səfərə dəvətə görə təşəkkürünü bildirib. İki ölkə arasında münasibətlərin inkişafında parlamentlərarası dostluq qruplarının, o cümlədən parlament diplomatiyasının önəmli yer tutduğunu ifadə edib. Çıxışı zamanı Jalə Əliyeva Azərbaycanın Qarabağ bölgəsində cərəyan edən hadisələr, separatçılara qarşı antiterror tədbirlərinin keçirilməsini qaçınılmaz edən səbəblərdən bəhs edib. Qarşılaşan erməni mina terrorunun çətinliklərinə baxmayaraq, işğaldan azad edilmiş ərazilərdə fasiləsiz həyata keçirilən geniş miqyaslı bərpa quruculuq işlərindən ətraflı söz açıb. Azərbaycanın ərazi bütövlüyünü tam bərpa etməklə regionda dayanıqlı sülhün yolunu açdığı, yeni reallıqların qarşılıqlı faydalı əməkdaşlıq imkanlarının yarandığı qeyd olunub. Görüşdə Milli Məclisin Meksika ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü Elşad Mirbəşir də çıxış edərək iki ölkə arasında müxtəlif platformalarda səmərəli əməkdaşlığın həyata keçirildiyinə diqqət çəkib. Azərbaycan tərəfinin keçmiş Qarabağ münaqişəsi ilə bağlı Meksika tərəfinin tutduğu ədalətli mövqeyi və Meksika Konqresinin Xocalı soyqırımını tanımasını hər zaman yüksək dəyərləndirdiyini bildirib. Görüş zamanı həmçinin iki ölkə arasında iqtisadi, ticari, turizm, mədəni, humanitar, təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri, qanunverici orqanların rolu və qanunvericilik sahəsində təcrübə mübadiləsi barədə müzakirələr aparılıb.